Nərmin canlı yayım açaraq gün ərzində çox işlədiyini və xeyli yorulduğunu deyib. O bildirib ki, axşama qədər işləyib, üstəlik uşaqların dəcəlliyi də onu bir qədər əsəbləşdirib. Səmimi söhbəti izləyicilərin diqqətini çəkib. Həmin görüntüləri təqdim edirik. Dur bir də stəkan gətir də bu sudan içsin bala. Allahsız. Bəsdir. Banu. Get stəkan. Gətirin də xiyardan, pomidordan, soğandan Allah yolunda mama. Sən dəqiq Elnurdan qorxursan? Yox. Allah sənə Elnur kimi ər qismət eləsin. İnşallah bilərsən ərdən qorxmaq nədir. Nə dedim ki? Deyirsən dəqiq Elnurdan qorxursan, dedim Allah sənə Elnur kimi ər qismət eləsin, sən də qorxasan. Mənə bax 100 qramlıq çösa səsi ver. Mənə bax, bura gəl. Neynə 12 ildə qoymusan təpəmə balta. Balta yox, banka. Qurana and olsun. Xələtimdən keçərəm, dəmirin üstündən Cekizon kimi atlanaram boğazı üzər amma. Sən elə danışdın ki, banka dəydi başıma. Bir dəfə başıma banka çırpıb, o da əlin geyinib. Əli yoxdur axı, soxub əlin bankı qablayıb başıma. Ona nə var ki, onu mən deyirəm.